Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Müğənni Cavad Rəcəbovun efirdə halı pisləşib. Demokrat az olaya istinadən bildirir ki, o rəngarəngdə olarkən qəfil səhhətində problem yaranıb. 12-16'da halı pisləşən ifaçı üçün 12-20'də təcili tibbi yardım özünü Atvinin binasına çatdırıb. Veriliş bu kadrlarla yekunlaşıb.